Topuqdan aşağı şalvarda qılınan namaz səhihdirmi? Topuqdan aşağı kimsə namaz qılsa, şalvarın namazı səhihdir. Yəni namaza namazı səhihliyinə ümumiyyətlə yəni təsir etmir. Lakin insan yəni günah sahibidir, günahkardır. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərdə bildirib ki, bu əzab var buna. Həmçinin bildirib ki, kişinin geyimi haradan olmalıdır. Bu hədislərə yəni əməl etmək düzdür, günah daşıyır, lakin namazına yəni heç bir təsir etmir. Ümumiyyətlə yəni topuqdan aşağı şalvar geyinmək olmaz qardaşlar. Təhlükədir. İstər təkəbbürlü ilə geyin, istər təkəbbürlü olmadan geyin. Bəzi necə qardaşlar yəni şübhə gətirirlər. Deyirlər ki, mən ki təkəbbürlüdən geyinmirəm. Bu batildir. Ona görə buna da əzab var. Lakin şək yoxdur ki, təkəbbürlüdən uzadan necə hədisdə gəlir, la yukəllimuhumullah. Allah onları danışdırmayacaq, vələ yüzəqqiyyim, onları təmizə çıxartmayacaq, vələ onlara baxmayacaq qiyamət günü və onlar üçün ağırlı, acılı bir əzab var. Bu daha şiddətlidir. Lakin təkəbbürlüyü uzatmayanlar da günah daşıyırlar. Lakin namaz Allah aləmi, yəni mənə gəlib çatana görə heç bir şey, yəni namaza təsir etmir.